Budvada daha bir turistik məkanlardan biri Stepan qalasıdır. Bəli, bura həbsxana kimi tikilmişdi. Hal-hazırda bağlıdır, içəri giriş yoxdur. Amma çox gözəl 2 dənə plaj var. Bu tərəfdəki plajda daşlıq tərəfdə, yəni dənizin içi daşlıqdır. Bu yanda isə balaca daşlardır. Daha məsləhət olaraq bu tərəfdə çimmək daha məsləhətdir. Hava super. Yəni heç kəsin işi yoxdur. Çox rahat dincəlmək üçün Budvanın olan plajlarından bura gəlməyə daha məsləhətdir. Təxmini olaraq biz avtobusla gəldik. Bir insan üçün 2,5 avro, yəni 5 manat bir adam üçün avtobus bura gətirir. İndi buradan da qayıdacağıq. Biletdir, gedirsiniz avtobus dayanacağına, bileti elə orada alırsınız. Gəlirsiniz, burada da eyni dərəcədə avtobus dayanacağında insanlar bilet satır. Azərbaycan kimi kart falan sistem yoxdur. Yəni biraz köhnə sistemdir burada. Yəni biletinizi alıb qayıdırsınız. Yəni bir insanın bura gəliş-gedişi 5 avroya başa gəlir. Ancaq yəni Budva çimərliklərindən buranın çimərliyi daha gözəl və daha təmizdir. Çox gözəl. Yəni gəlməyə dəyər Montenegroya və nəzərə alsaq ki, Misirdən də, bəlkə də Türkiyədən də ucuz başa gəlir bura gəlmək. Ona görə də daha çox gəlməyə məsləhət görürüm. Montenegroya gəldinizsə, ilk turistlərin gəldiyi nöqtələrdən biri Sveta Stepan qalasındayıq. Yəni bura fərqli bir yerdə Budvaya yaxın yerləşir və daha ucuz qiymətə gəlib buranın plajından və buranın gözəlliyindən çox maraqlı şəkillər çəkdirə bilərsiniz. Həm bu hissədə, həm aşağı hissədə çox gözəl şəkillər çıxır. Yəni məsləhət olaraq bura gəlin, gözəl şəkillər çəkdirin. Plajı çox gözəldir, orada dincəlin, hər şey əladır.